Uh check accessibility. Ərfi tərcümədə əlçatanlığın yox olması, təmin olması deməkdir. Bu nə üçündir? Fiziki məhdudiyyətli və yaxud da sağlamlığında məhdudiyyət olan istifadəçilər üçün, belə deyək də, tə, ə, yaradılıbdır bu Excelin bu funksionallığı. Söhbət nədən gedir? Baxın, check accessibility bizə ə, üç cür ə, bildirim, yəni üç cür ə, deyə bilər öz sözün, lord dillə desə, bu xəta şəklində ola bilər, xəbərdarlıq şəklində ola bilər və ə, işarə, ipucu şəklində ola bilər. Bunlar nə deməkdir? Baxın. Söhbət nədən gedəcəyini ilkin olaraq o, mən sizə deyim. Əgər mən check accessibility-yə klikləsəm, baxaram ki, burada warning yazılıb ki, yəni səbərdarlıq. Mən demişdim ki, üç şəkildə bildirim verə bilər. Xəta, xəbərdarlıq və icazə şəklində. Və xəbərdarlığın alt hissəsinə klikləyəndə görürəm ki, hard to read text yazılıb da. Yəni çətin oxunan tekstlər. Bu hissəni açdıq. Bax, baxın burada yazılıb da hansı sheet-də və hansı xana və ya diapazondadır. İndi nədir məsələ? Baxın, əgər mən gəlib bunların birinə klikləsəm. Tutaq ki, kliklədim ə, bu ikinciyə, detected. Amələ gəlib bu hissəni seçmiş olacaq. Bu hissəni nəyə görə seçdi? Burada faktiki bir mətn var. Amma bu mətni mən gizlətmişdim bayaqları, sual verəndə görünməsin deyə. Artıq bu hissə, baxın, bu hissəyə klikləsən bu hissəni seçmiş olacaq. Məsələ odur ki, bu hissənin description bölməsində də nə yazılıbdır? "Wi-fix, nəyə görə düzəltməliyəm?" Əgər buranı oxuyub tərcümə etsək görərik ki, burada yazılıbdır ki, mətnin rəngi ilə arxadakı rəng bir-birinə oxşadığına görə görmə əngəlliyi insanlar üçün bunu oxumaq çətin ola bilər. Bu səylə işıqla ə, işıqda bunu oxumaq çətin ola bilər və ona görə də bunu düzəltməyimiz məsləhət bilinir. Və aşağıya yendirib, düzəltməyim, necə düzəltməyim haqqında da burada məlumatlar var. Baxın, mən ikinciyə kliklədim, düzdür? Və bu hissəni açsam, burada mənə təklif eləyir ki, recommended actions. Ya xananın daxilindəki yazının rəngində isən, ə, daha belə deyək, görünən formaya sal və yoxdursa xananın rəngində isə, accessibility budur. Dedi ki, nədir? Bizə üç şəkildə ə, məlumat verə bilər o. Birinci nə idi? Xəta bildirim və yaxud da hər hansı bir ə, ipucu işarə şəklində. Xəta hansı təqdirdə bizə belə deyək, xətağını göstərir? Əgər yazı, yazacağımız bir ə, xanaya yazacağımız bir məsələ ə, fiziki məhdudiyyətlə və ya sağlamlıqda məhdudiyyət olan bir ə, insanlar tərəfindən oxunmasını və ya başa düşülməsini tamamilə ə, belə deyək də başa düşülməyən halı salır. Söhbət nədən gedir? Bunu etmək üçün yadımızdansa biz Home menyusunun Number format hissəsində belə bir məsələyə toxulmuşduq. Xanaya bir mənfi ədəd yazdıqda xanadakı rəqəm qızarsa. Əgər mən gəlib bu hissədən həmin seçmə etsəm, baxın, OK klikləsəm. Faktik xanaya mən bir rəqəm yazdığımda müsbət rəqəm xana sabit qalır, xananın daxilindəki dəyər. Amma mənfi rəqəm yazdıqda qızarır. Baxın. Click oxs politiyə klikliyirəm, review da, click oxs politiyə. Baxam burada error. Artıq gəldi, xəta açdı. Və xəta demişdi nə idi? Xanamın daxilinə yazdığım dəyər, ə, sizki məhdudiyyətli və ya məhdudiyyətli insanlar tərəfindən ə, oxunmasını və belə deyək, başa düşülməsini tamamilə, ə, həmin hala salırsa. Və bu isə klikləyib astıqda baxam burada mənə həmin hansı xanada yəmsə, məsələn, fərqli bir shitdənsə, klikləyəndə kimi həmin tanıya gedə. Və burada X bölməsində burada yazır ki, ıhı. əgər tərcümələsək görərək ki, yazılıbdır ki, rəngləri belə deyək də fərqləndirmək ə, belə deyək də rəngləri fərqləndirmək arasındakı o necə tərcümə eləyək? Ə, rəngləri fərqləndirən insanlar arasında bu ə, çətinlik yarada bilər. Yəni ola bilər də insan daltonik ola bilər ona görə də sən ə, bunu düzəltməlisən və necə düzəltməyin haqqında da mənə burada bildirim verir. Məsələn, get həmin xanaya və control 1 demişdi ki, control 1 klikləyəndə bu menyu açılır. Control 1-i aç, düzəl və yaxud da buradan mənə bildirim verir ki, xananın formatını dəyişə bilərsən. Buna həm də başqa bir nümunə də göstərim yekunlaşdıraq. Məsələn, hər hansı bir ə, xanada, belə deyək də, mən merge eləsəm. Baxın, gəldim bu ikisini tutdum, merge eləyirəm. OK deyirəm. Baxın, merge oldu. Vəcəllə yenə də check accessibility-yə klikləsəm, mənə qarı burada merge olması haqqında da bilbildim verəcək. Bu isə klikləyəndə nəyə görə, ə, belə deyək də, ə, həmin sizə nəyə görə düzəltməliyəm, onun haqqında da məlumat verir. Və deyək ki, fiziki məhdudiyyətli insanlar arasında hər hansı bir Excel ə, kitabında elektron cədvəllərdə, ə, belə deyək də, hərəkət etmək çətinləşdirir bu ə, merge. Çünki merge iki xananın birləşməsi olduğuna görə Ola bilər ki, onda bu çətinlik yaranır və ona görə də düzəltməlisən bunu. Düzəltmə haqqında da burada mənə məlumat verir və yarıb burdan da klikləyib unload deməklə də həmin hissəni müsadədə bilərəm.